Hörmətli görüş iştirakçıları, mən bu gün bizim biznesə başlamayla bağlı, biznesə faktiki başlamaq üçün hansı qanunvericilik və inzibatçılıq islahatlarına əlavə təkmilləşmələrə ehtiyac var? Bununla bağlı müzakirələr başlayana dək mən bizim başlanğıc nöqtəmiz haqqında sizə istərdim qısa məlumat verim. Yəni bu gün biz hansı nöqtədən növbəti islahatlara keçmək istəyirik? Çox vaxtınızı almadan qısaca demək istəyirəm ki, biznes qeydiyyatı artıq 2008-ci ildən sürətlənməsi və inkişaf edilməsi ilə bağlı islahatlar həyata keçirilir. İlk dəfə 2008-ci ildə bir pəncərə prinsipi ilə hüquqi şəxslərin qeydiyyatı həyata keçirilmiş. Daha sonra bu proses daha da təkmilləşdirilmiş. 2011-2012-ci illərdə prosesin avtomatlaşdırılması, elektronlaşması ilə bağlı islahat həyata keçirilmiş və get-gedə elektron qaydada hüquqi şəxslərin qeydiyyatı ilə bağlı əlavə imkanlar yaradılmışdır. Yəni, artıq elektron qeydiyyat yalnız biznesin dövlət qeydiyyatı deyil, həm də əlavə dəyər vergisi ödəyicisi kimi qeydiyyatını həyata keçirmə imkanı idi. Birinci mərhələdən həm də bank hesablarının açılması üçün müraciətlərin göndərilməsi idi. Həm əmək müqavilələrinin növbəti mərhələdə, yəni şəhadətnamə aldıqdan sonra Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müvafiq elektron informasiya sisteminə ötürülməsi idi. Yəni artıq biznes yaratmaq istəyən, təşəbbüs göstərən şəxs biznesə başlamaq üçün qeydiyyat prosesində bütün niyyətlərini və bütün belə deyək müraciətlərini vahid elektron platforma üzərindən ünvanlayıb biznesin qeydiyyatını həyata keçirə bilirdi. Biznesin qeydiyyat şəhadətnaməsi elektron barkodla oxuna bilən elektron bir sənəd formasıdır ki, həmin bu da belə deyək, həm mobillik baxımından, həm sürət baxımından kifayət qədər töhfə vermişdir. Üstünlüklərini mən artıq qısaca dedim. Bizim bugün elektron qaydada biznesin qeydiyyatı, amma yerli investisiyalı MMC-lərə münasibətdə yarım gün ərzində həyata keçirilir. Qeydiyyat zamanı əldə olunan məlumatlar, qeydiyyat üçün müraciət zamanı əldə olunan məlumatlar bilavasitə qeydiyyat orqanı tərəfindən aidiyyatı qurumlara, o cümlədən gücləndirilmiş imzanın alınması üçün sertifikat xidməti mərkəzinə, bank idarələrinə, notariuslara, Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinə və digər aidiyyatı qurumlara təqdim edilir və ötürülür. Bu biznesin qeydiyyatının həyata keçirilməsi öz-özlüyündə hər hansısa bir maddi resurs tələb etmir, tam ödənişsiz həyata keçirilir. Lakin dediyimiz kimi bu aparılan islahatlar öz-özlüyündə dəfələrlə ölkənin beynəlxalq reytinglərinin beynəlxalq qiymətləndirilməsi zamanı yüksək qiymətləndirilmişdir. Ən son 2020-ci il Doing Business hesabatında biznesə başlama indikatoru üzrə ölkəmiz 190 ölkə arasında 9-cu yerdə qərarlaşmışdır. Qanunvericiliyin bütövlükdə etalona yaxınlıq indeksi isə 96.2% olmuşdur. Ölkəmiz ən islahatçı ölkələrin siyahısına daxil olmuşdur və Korporativ Qeydiyyatçılar Forumunun icraiyyə komitəsi tərəfindən isə bir prosedurla qeydiyyat prosesi öz-özlüyündə beynəlxalq kateqoriyada təqdir mükafatına layiq görülmüşdür. Bu müsbət, belə deyək, bugünkü olduğumuz müsbət nöqtədə biz yenidən Dünya Bankının əlverişli biznes mühiti layihəsi çərçivəsində bir daha diaqnostika keçiriləndə müəyyən etdik ki, əldə olmuş nailiyyətlərə baxmayaraq artıq yeni yanaşma ilə daha konseptual təhlil olunarsa və bütövlükdə sahibkarlıq fəaliyyəti göstərmək niyyəti olan subyektin daha çox əlavə xidmətlərə ehtiyacı vardır. Beləliklə, biznesə daxil olma indikatoru artıq Vüsal müəllim dediklərini mən təkrar etməyəcəm. Daha geniş mənada məsələyə yanaşır. Rəqəmsal xidmətlərin mövcudluğu əsas amillərdən biri kimi götürülür. Yerli şirkətlərlə bağlı mövcud olan imkanların bütün xarici şirkətlərə münasibətdə də tətbiqi əsas şərt kimi qoyulur. Yəni, əgər Doing Business hesabatında əsas meyar ondan ibarət edilsə, biznes mümkün qədər qısa müddətdə az prosedurla, az xərc çəkməklə qeydiyyatı həyata keçirilsin. İndi burada artıq yeni yanaşmada, əlverişli biznes mühiti layihəsi üzrə yeni yanaşmada məsələyə daha geniş yanaşılır. Rəqəmsal xidmətlərin mövcudluğu, daha sonraki dövlət orqanları arasında inteqrasiya prosesinin mövcud olub olmaması, ekoloji olaraq mümkün qədər bu proseslərdə hansı ekoloji belə deyək, amillərin nəzərə alınması ilə bağlı beynəlxalq təcrübədə göstərilən meyarlara cavab verib-verməməsi kimi yeni bir belə deyək, göstəricilərin təhlilinə başlanılır.
və nəticə itibarilə biz biznesə daxil olmanın işçi qrup səviyyəsində həm bu sahədə mövcud olan qaydaları bir daha nəzərdən keçirtmişik. Bildiyimiz kimi Unicentralın bu sahədə etalon və ümumi beynəlxalq qəbul olunmuş tələbləri mövcuddur ki, biznesə daxil olmaq üçün qaydalarda hansı amillər nəzərə alınmalıdır. O qaydalar bir daha nəzərdən keçirilmiş, bütün təhlillər və milli qanunvericilik müqayisə olunmuşdur. Daha sonra ikinci mərhələdə mövcud rəqəmsal infrastruktur və rəqəmsal xidmətlərin bugünkü keyfiyyəti, əl çatanlığı və bütün bugün sahibkarlıq fəaliyyətinə başlayan subyektin ola bilsin ki, biznes savadının kifayət qədər olmaması fonunda bu xidmətlərdən istifadənin əl çatanlığı bir daha diaqnostik olunmuşdur. Üçüncü mərhələ yəqin ki, bizim layihələrdən sonra biznes subyektlərinin sorğu edilməsi, onların məmnunluq səviyyəsinin ölçülməsi ilə müəyyən olunacaqdır. Beləliklə, biznesin təsis edilməsi qaydalarının keyfiyyətinə baxarkən, matrisanın da Dünya Bankı tərəfindən təqdim olmuş diaqnostika matrisasının tələblərinə görə də ilk amillərdən biri qanunvericiliyin qabaqcıl beynəlxalq təcrübəyə uyğunluğunun müəyyən olunmasıdır və konkret göstəricilər də müəyyən olunubdur ki, bu həm korporativ qeydiyyatçılar forumunun tələbləri, həm ölkədə ümumiyyətlə qeyri-legal biznesin formalaşmasını məhdudlaşdıran çirkli pulların yolmasıyla bağlı beynəlxalq konvensiyaların tələblərinə uyğunluq baxımından təhlükəsizlik tələblərinin kifayət qədər mövcudluğu kimi aspektlər nəzərdən keçirilmişdir. Daha sonra isə biznesə daxil olmaq üçün normativ hüquqi bazdakı məhdudiyyətlər sorğu olunur və burada maraqlı nüans ondan ibarətdir ki, biznesə daxil olmaq üçün məhdudiyyətlər deyəndə yalnız negativ məhdudiyyətlərin yox, əslində real legal biznesin həyata keçirilməsi üçün qanunun tənzimləyici və ümumi beynəlxalq qəbul edilmiş məhdudiyyətləri Dünya Bankı tərəfindən təqdim olmuş sənədlərdə əslində tənzimləmənin tərkib hissəsi kimi götürülür və burada bayaq dediyimiz kimi sui-istifadənin qarşısının alınması, bir günlük yalançı müəssisələrin yaradılmasının qarşısının alınması, hansısa bir qanunsuz pul vəsaitinin ölkə ərazisində gətirilməsi məqsədləri üçün və yaxud da ki, beynəlxalq sanksiyalara məruz qalan subyektlər tərəfindən biznesin qeydiyyatının məhdudlaşdırılması kimi məsələlərin ümumi tövsiyə olunmasına baxmayaraq, hər hansısa bir ayrı seçkiliyə gətirib çıxarda biləcək bütün növ məhdudiyyətlərin təhlil edilməsi və bunların aradan qaldırılması tövsiyə edilmişdir və qanunda da bu istiqamətdə qanun layihəsinin diaqnostikası aparılmışdır. Daha sonra isə rəqəmsal xidmətlərlə bağlı çoxsaylı tələblər müəyyən olunmuşdur. Mən növbəti tədbir mərhələsində həmin tələblər haqqında məlumat verəcəm. İlk növbədə dediyimiz kimi milli qanunvericiliyin beynəlxalq qanunvericiliyə uyğunluğunun təmin edilməsi üçün tədbirlər planına daxil olan etdiyimiz bəzi tədbirlər haqqında məlumat vermək istərdim. Bugün dediyimiz kimi daha çox bir günlük müəssisələrin, yalançı əməliyyatların həyata keçirilməsi üçün yaradılan müəssisələrin qarşısının alınması üçün aidiyyəti normativ hüquqi aktlarda həmin kateqoriya şəxslərin sonradan hüquqi şəxs yaratmasını məhdudlaşdıran layihələrin hazırlanması tədbir planında nəzərə tutulubdur. Təhlükəsizliyin qorunması üçün elektron eyniləşdirmənin, elektron autentifikasiyanın daha da təkmilləşdirilməsi tədbirlərin siyasına daxil edilmişdir. Belə ki, bugün elektron qeydiyyat gücləndirilmiş elektron imza ilə həyata keçirilməsinə baxmayaraq, əfsuslar olsun ki, təcrübədə gücləndirilmiş elektron imzanın da şəxsin iradəsindən asılı olmayan üçüncü şəxslər tərəfindən istifadə edilməsi və üçüncü şəxslərə ziyan vurulmasıyla bağlı biz müraciətləri görürük. Artıq yeni üz tanıma və şəxsin bilavasitə eyniləşdirməsinə imkan verən rəqəmsal eyniləşdirmə alətlərinin də nəzərdən keçirilməsi və qanunvericilikdə elektron qeydiyyatla bağlı bu növ əlavə imkanların yaradılmasıyla bağlı tədbirlər planına daxil edilmişdir. Biznesin adının qorunması ilə bağlı ümumi normalar qanunvericilikdə olmasına baxmayaraq, bildiyimiz kimi əmtəə nişanlarının adının da hüquqi şəxslərə təkrarlanması ayrı-ayrı subyektlərin biznes maraqlarına toxunduğuna görə artıq layihələrin içərisində həm də əmtəə nişanı kimi qeydiyyata alınmış sözlərin daha sonradan hüquqi şəxsin adı kimi istifadəsini məhdudlaşdıran normaların da qanunvericilikdə gətirilməsi ilə bağlı təkliflər hazırlanmışdır.
Daha sonra dediyimiz kimi yerli və xarici investisiyalı hüquqi şəxslərdə bərabərlik mühitinin təmin olunması üçün xüsusilə standart nizamnamə nümunələrinin daha da təkmilləşdirilməsi və nizamnamənin hər bir halda standart nümunə formasından götürülməsi ilə bağlı inzibatçılıq təşəbbüsü hazırlanmışdır və tədbir planına daxil edilmişdir. Və bayaq qeyd etdiyimiz kimi biznesə başlamanın beynəlxalq aspektlərinin nəzərə alınması zamanı qarşımıza çıxan ən böyük suallardan biri biznesin formal sahibinin və biznesin real benefisiarının qeydiyyatının aparılıb-aparılmaması məsələsi sorğu olunur və bütün dövlətlərə tövsiyə olunur ki, biznesin benefisiarı haqqında məlumatın qeydiyyat orqanına təqdim edilməsi öhdəlik kimi müəyyən olunsun. Bu həm bizim işçi qrup çərçivəsində nəzərdən keçirdiyimiz məsələ olmaqla yanaşı, digər tərəfdən çirkli pulların yuyulması, əmlakın legallaşdırılması, qanunsuz yolla əldə edilmiş əmlakın legallaşdırılması ilə bağlı da bugün hökumət qarşısında mövcud olan beynəlxalq öhdəliklərin icrasından irəli gələrək də aidiyyatı dövlət qurumları, o cümlədən maliyyə monitorinqi xidmətindən də geniş müzakirələr aparılmışdır. Həm benefisiar qeydiyyat mərhələsində benefisiar mülkiyyətçi haqqında məlumatın verilməsi tələb olunursa, daha sonrakı mərhələlərdə onun eyniləşdirilməsi, fərqliliklər müəyyən olunduğu halda isə hansı tədbirlərin görülməsi ilə bağlı biz aidiyyatı qurumlarla artıq ilkin müzakirələrə başlamışıq. Beynəlxalq təcrübə həm də tələb edir ki, biznes vaxtaşırı olaraq hansısa bir formada siqnallar, məlumatlar almalıdır ki, hansısa bir qeydiyyat orqanına təqdim olunan məlumatda bir dəyişiklik varsa, qeydiyyat orqanı və dövlət strukturu bu məlumatlardan çevik şəkildə vaxtında xəbərdar olmalıdır. Bəzən həm artıq ötən dövrün təcrübəsi də göstərir ki, bəzi məlumat dəyişikliklərinin daha sonra gec təqdim olması həm formal olaraq inzibati cərimə yaratmaqla yanaşı, həm də sahibkarların bir çox hallarda bu məlumatların reyestr məlumatı olması, onun məlumat dəyişikliyinin predmeti kimi qeydiyyat orqanına təqdim edilməsi ilə bağlı zamanda məlumatın olmamasına irəli gəlir. Ona görə artıq bu inzibatçılıq qolunda sahibkarlıq subyektlərinə rübdə bir dəfə dəyişikliklərlə bağlı məlumatların, belə deyək, onların elektron kabinetlərində yaranması və xəbərdarlıqların edilməsi ilə bağlı biz texniki imkanları yaradacağıq. Qeydiyyat strukturunda olan məlumatlar əsasında əgər hüquqi şəxsin hansısa idarə etmə orqanının, qanunu təmsilçi səlahiyyəti olan idarə etmə orqanının üzvünün müddətlidirsə, əgər idarə etmə orqanının üzvü kimi fəaliyyəti müddət bitərkən onun növbəti elektron xidmətlərdən istifadəsinin avtomatik olaraq məhdudlaşdırılması ilə bağlı da yeni imkanların yaradılması tədbir planında nəzərdə tutulmuşdur. Qanunvericilik sahəsində dediyimiz kimi əsas yanaşmalardan biri ümumiyyətlə kommersiya hüquqi şəxslərin qeydiyyatı zamanı ümumi və xüsusi xarakterli məhdudiyyətlərin müəyyən edilməsi və aradan qaldırılmasıdır. Və diaqnostik olunarkən hansı məhdudiyyətlər var? Misal üçün, hüquqi şəxslərin bəzi fəaliyyət növlərinin təsisçilərinin sayına dair tələblər, hansı vətəndaşlığına dair tələblər, ixtisasına dair tələblər kimi bir sıra məhdudiyyətlər mövcuddur. Bunlar ümumi xarakterli məhdudiyyətlərdir. Bəzi fəaliyyət sahələrinin xüsusiyyətindən irəli gələrək formalaşan, misal üçün, maliyyə institutlarıdır, bank sığorta təşkilatlarıdır və s. Və beynəlxalq təcrübədə araşdırılmışdır. Bu növ məhdudiyyətlər bir qayda olaraq beynəlxalq təcrübədə qəbul olunan məhdudiyyətlərdir. Yəni, qanun bütün bu sahədə fəaliyyət göstərmək istəyən subyektlərə eyni şərtləri müəyyən edir. Digər tərəfdən isə bu xüsusi xarakterli məhdudiyyətlər də mövcuddursa, bunların aradan qaldırılması tələbi xüsusilə vurğulanır və qiymətləndirilmə zamanı nəzərə alınacaqdır. Və təhlil zamanı müəyyən olunmuşdur ki, xarici investisiyalı hüquqi şəxslərin elektron dövlət qeydiyyatına alınmasına formal olaraq heç bir məhdudiyyət olmasa da, onlara göstərilən elektron xidmətlərdə yerli investisiyalı hüquqi şəxslərdən bəzi fərqli müddalar mövcuddur. Misal üçün, həmin hüquqi şəxslərin dövlət qeydiyyatına alınması zamanı mütləq hüquqi ünvanı təsdiq edən sənədin həmin ana mövcud olması və sistemə təqdim edilməsi.
bu tələbi aradan qaldırıq yerli investisiyalı hüquqi şəxslərlə bərabər mühitin yaradılması üçün və tələblər planına belə bir bənd əlavə edilibdir. Digər bir məsələ isə xarici investisiyalı hüquqi şəxslər qeydiyyata alınan zaman növbəti mərhələdə işə qəbul etmək istədikləri şəxslər barədə məlumatı ötürmək imkanları yox idi. Həmin imkanların yaradılması da tədbir planında nəzərə tutulubdur. Artıq bunun texniki həlli ilə bağlı da ilkin müzakirələr aparılır. Xarici investisiyalı hüquqi şəxslərin bildiyimiz kimi xarici dildə bir çox sənədləri mövcuddur və Unistralın tələblərinə də biz nəzər salsaq, hüquqi şəxsin təsis edilmə niyyətinin harda yaranmasından asılı olmayaraq, hüquqi şəxsin təsisçisinin harda olmasından asılı olmayaraq, heç bir qanunvericiliyin tələbini pozmamaqla belə bir elektron rəqəmsal imkandan istifadəsini tövsiyə edirlər və bugün Ədliyyə Nazirliyindən həmkarımız Leyla xanım burada iştirak edir. Daha ətraflı şəkildə bu sahədə bizim növbəti mərhələdə həm beynəlxalq təcrübənin araşdırılması, həm təkliflərin verilməsi ilə bağlı layihədə müəyyən etdiyimiz tədbirlə bağlı məlumat verəcək. Qısaca olaraq mahiyyət ondan ibarətdir ki, bu tədbir həm maliyyə resursları, həm texniki infrastruktur tələb etdiyinə görə tədbirlər planında bu sahədə təcrübənin araşdırılması, maliyyə imkanlarının müəyyən edilməsi və təkliflərin müəyyən təqdim edilməsi kimi bənd əlavə edilmişdir. Biznesin təsis edilməsi üçün bu prosesi əhatə edən elektron xidmətlərin mövcudluğu bir daha təhlil edilmişdir. Artıq qeyd etdiyimiz kimi, bugün elektron qeydiyyat prosesi öz-özlüyündə bütün kommersiya banklarına, Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinə və digər aidiyyatı qurumlara, Daxili İşlər Nazirliyinə və s. inteqrasiya olunmasına baxmayaraq, sahibkarın bugün biznesinin qeydiyyata alınması üçün aidiyyatı orqanlar arasında məlumat mübadiləsi olsa da, müvafiq sahələrdə fəaliyyətə bilavasitə başlaması üçün bəzən zəruri məlumatları əldə edilməsi ilə bağlı biznesin başlaması prosesində kifayət qədər məlumatlı olmadığı qənaətinə gəlmişik işçi qrupundakı müzakirə nəticəsində. Misal üçün, hüquqi şəxs yaratmaq istəyirlər və burada hansısa bir lisensiya tələb edən fəaliyyət ola bilər. Dərhal qeydiyyat prosesində müəyyən bir xəbərdarlıqlar çıxır ki, lisensiya tələb edən və icazə tələb edən fəaliyyətlər budur və aidiyyatı dövlət orqanının informasiya sisteminə göndəriş olur. Amma mən daha sonra məlumatlandırma bölməsində də daha ətraflı məlumat verəcəm. Bunun şərtləri, icazənin, lisensiyanın alınmasının şərtləri ilə bağlı da həm Azərbaycan, həm İngilis dilində məlumatların verilməsi də tədbir planında nəzərə tutulubdur. Əməliyyatların başlanması üçün xidmətlərin qarşılıqlı fəaliyyəti bir çox hallarda biznesin qeydiyyatı üçün bu məlumat mübadiləsi mövcud olsa da, bəzi xüsusi fəaliyyət sahələrində aidiyyatı dövlət orqanlarının razılığına ehtiyac olur. Bəzən Elm Təhsil Nazirliyinin, bəzən Əmlak Məsələləri Dövlət Xidmətinin, bəzən Mərkəzi Bankın, Kobyanın və s. Artıq biz hüquqi şəxs təsis etmək istəyən subyektə bu sənədlərin alınması üçün aidiyyatı orqana müraciət edib, ondan sənədi alıb təqdim etmək öhdəliyini, o mərhələni aradan qaldırmaq üçün müvafiq sahə üçün müraciət edəndə aidiyyatı orqanların razılıq məktublarının da sistem üzərindən belə deyək, bizə təqdim edilməsi ilə bağlı tədbirlər planına daxil edilibdir. Dediyimiz kimi, bu biznesin qeydiyyatdan keçirilmə mərhələsi deyil, amma biznesə başlamaq üçün zəruri olan hallar da ola bilir və yaxud da ki, bu dediyimiz kimi, ilkin razılıq ərizəsi biznesə başlanana qədər lazım ola bilir ki, bu spesifik sahələr olmasına baxmayaraq, bu sahədə fəaliyyət göstərmək istəyən subyektlərin vaxtlarına və əlavə resurslarına kifayət qədər qənaət edəcəkdir. Daha sonra biznesin təsis edilməsi ilə bağlı növbəti məsələ, bildiyimiz kimi bu da artıq tövsiyələrdə xüsusilə qeyd olunur. Bugün ölkədə sahibkarlıq mühitində, yəni şəffaflıq mövcuddur və bütün sahibkarlar öz kontragentlərinə, öz statusu haqqında məlumatların təqdim edilməsinə bəzən zərurət yaranır. Bunun sorğu əsasında daha uzun müddətdə belə deyək, həyata keçirilməklə yanaşı və yaxud da daha uzun müddət çəkməsin həm qeydiyyat şəhadətnaməsini, həm hansı sahibkar kateqoriyasına aid olmasına bağlı əlavə bir arayışın alınmaması üçün hər bir sahibkarlıq subyekti biznes reyestrindən, kommersiya hüquqi şəxslərin dövlət reyestrindən çıxarış alarkən çıxarışın alındığı tarixə hansı kateqoriya sahibkar subyekti olmasına bağlı qeydiyyat şəhadətnaməsində əks olunması nəzərə tutulur, yəni mikro, kiçik, orta və ya iri sahibkar olmasından bağlı
qeydlər də olacaqdır. Bu da dediyimiz kimi şəffaflıq və açıqlıq baxımından tövsiyə olunan məsələlərdən biridir. Məlumat dəyişiklikləri ilə bağlı bildiyimiz kimi elektron məlumat dəyişikliklərinin də elektronlaşması ilə bağlı normativ əsaslar var. Bizdə artıq bu sayda həm normativ əsasın təkmilləşdirilməsi, həm inzibatçılıq aspektindən təkmilləşmələr nəzərdə tutulmaqla yanaşı, həm də bu gün sahibkar tərəfindən biznes reyestrində aparılan dəyişikliklərin tarixçəsinə baxış imkanı yaradılması da nəzərə tutulubdur. Yəni, bugünkü günə olan status yox, daha əvvəlki tarixlərə, son 2 il ərzində, son 1 il ərzində və yaxud da deyə bilərlər ki, hüquqi şəxs təsis olunandan bu yana reyestr məlumatlarında baş vermiş dəyişikliklərin tarixçəsinə baxış imkanına da zərurət yarana bilər və belə bir imkanda da yaradılması tədbir planında nəzərdə tutulmuşdur. Bu sahədə ümumiyyətlə, biznesin qeydiyyatı, biznesə daxil olma üçün bu niyyətdə olan şəxslərin mövcud qanunvericilik imkanlarından tanış olması üçün biz daha məlumatların daha əlçatan olması, bir neçə dildə mövcud olması və daha çevik həmin məlumatlar üzərində axtarış imkanlarının təmin olunması üçün texniki infrastrukturun təkmilləşməsi ilə bağlı da ilkin diaqnostika aparmışıq və konkret tədbirlər tədbir planında nəzərdə tutulmuşdur. Məlumat üçün qeyd edim ki, Dünya Bankı diaqnostika matrisasında belə bir məsələ sorğuluyor ki, ümumiyyətlə biznesin qeydiyyata alınması hansısa peşəkar məsləhətçi olmadan da həyata keçirilə bilərmi və bu zaman bunun mümkünlüyü haqqında həmin şəxsin aydın məlumatının olması, çevik məlumatının olması çox vacibdir ki, yəni artıq o prosedurlar ardıcıllıqla, infografik olaraq təsvirlərlə əhatə olunur və doğrudan da bir neçə addımda bunu heç bir xüsusi proqram təminatı olmadan, xüsusi proqram yükləmədən, xüsusi biliklər tələb etmədən ardıcıllıqla həyata keçirilməsi imkanları geniş şəkildə müvafiq elektron informasiya sistemində portalda əks olunacaqdır. Maarifləndirmə tədbirləri bildiyimiz kimi daha əvvəl də bu sahədə ölkənin reytinglərinin qaldırılması ilə bağlı bütün dövlət orqanlarında, o cümlədən də İqtisadiyyat Nazirliyində və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətində daxili tədbirlər planları mövcud idi və ardıcıl tədbirlər nəzərə tutulurdu ki, sahibkarlar həm həyata keçirilən islahatı vaxtında bilsinlər, həm onun verdiyi üstünlükləri haqqında məlumatlı olsunlar, həm də yarana biləcək riskləri minimallaşdırmaq üçün tövsiyələri bilsinlər. Növbəti mərhələdə bununla bağlı ardıcıl maarifləndirmə tədbirlərinin həyata keçirilməsi yenə nəzərə tutulubdur və artıq yeni biznesə başlama ilə bağlı yeni addımlar, yeni yaradılan imkanlarla bağlı tədbir planı reallaşdıqca video çarxlar, qrafik çarxların, animasiyaların, infografik məlumatların hazırlanaraq ictimaiyyətə çatdırılması tədbir planının məlumatlandırma bölməsində nəzərdə tutulmuşdur. Bayaq Vüsal müəllim də qeyd etdiyi kimi, artıq bu işçi qrupu, yəni bizim vaxtımız o qədər də çox deyil, 2022-23-cü ildir və 22-ci ilində demək olar ki, sonlarına doğru gəlirik. Ona görə bayaq qeyd etdiyim, xahiş edirəm, nəzərə alın ki, tədbirləri bir-bir mən ona görə sadalamadım ki, bu kifayət qədər sizin vaxtınızı alacaqdır. Əsas hədəfi, son hədəfini nəzərə alan qanun layihələri artıq ilkin olaraq hazırlanmışdır. İşçi qrupunun üzvlərinə də, işçi qrupunun aid olduğu dövlət qurumlarına da təqdim edilmişdir. Biz bir çərçivəni işçi qrup daxilində müəyyən etdikdən sonra, biznes assosiasiyalarına da və biznes nümayəndələrinə də mütləq qayda təklifin verilməsi üçün təqdim edəcəyik. Biz ilkin formada ən azından qarşılıqlı dövlət orqanları arasında bu məlumat bölgüsünü hansı formada həyata keçirəcəyik, icra müddətlərini razılaşdırıb, biz bu həmin layihələrində müzakirəsini işçi qrupunun növbəti iclaslarında həyata keçirəcəyik. Yəni, burada bir çox hüquqi aktardır, mülki məcəllə, qeydiyyat haqqında qanun, əmək qanunvericiliyi, bank qanunvericiliyi, elm haqqında qanun, maliyyə sənaye qrupları, investisiya fondları haqqında qanun və bir sıra digər qanunlar, həmin qanunların tətbiqinlə bağlı müvafiq fərman layihələri artıq hazırlanmışdır iki mərhələdə və bu il bizim qanunvericilik bazası tərəfində diaqnostika nəticəsində aşkar etdiyimiz yaxşılaşdırma imkanları nəzərə alınaraq hazırlanmış hüquqi akt layihələrimiz
ilin sonuna qədər biz həm işçi qrupunun üzvləri, həm biznes assosiasiyalarından razılaşdırıb aidiyyəti üzrə artıq hökumətə və daha sonra parlamentə Milli Məclisə təqdim etməyi planlaşdırırıq. Tədbir planında tək qanun layihəsinin təbii ki, hazırlanması yox, elə diaqnostika matrisasında tələbindən irəli gələrək konkret onun inzibatçılığa çevrilməsi ilə bağlı da müddətlər nəzərə tutulmuşdur. İcraçı orqanlar, qurumlar müəyyən olunmuşdur. Və ümid edirik ki, işçi qrupunun üzvlərinin də belə deyək, birlikdə tövbəsi və zəhməti ilə biz həmin tədbirlər planında müəyyən olunmuş tədbirlərin vaxtında keyfiyyətlə icrasını təmin edəcəyik, həm sahibkarlıq mühitini daha da yaxşılaşdıracaq, digər tərəfdən də ölkəmizin beynəlxalq imicinin daha da yaxşılaşdırılması üçün işçi qrup olaraq da öz tövbəmizi verəcəyik. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm.